sizi çox maraqlı gün gözləyir. Düzdür, başlanğıcda tələskənlikdən və boş təlaşdan qaçmaq çətin olacaq və bəzi qoçlar üçün bu, şübhəsiz ki, narahatlığa səbəb olacaq. Ancaq bürc nümayəndələri emosiyaların öhdəsindən tez gələcək və müsbət əhval-ruhiyyəyə uyğunlaşacaqlar. Yaxşılığa doğru dəyişikliklər sizi çox gözlətməyəcək. Günün ikinci yarısı uğurlu təsadüflər, maraqlı söhbətlər və xoş görüşlərlə səxavətli olacaq. Uzun müddət görmədiyiniz insanlarla ünsiyyət qurmaq üçün ələ vaxtdır. Gözlənilməz təkliflər və dəvətlər ola bilər. Çox tərəddüd etmədən onlarla razılaşacaqsınız və peşman olmayacaqsınız. Günün ilk yarısından etibarən məhsuldar işləməyə çalışın. Mürəkkəb, birmənalı olmayan işlərin öhdəsindən gələ bilərsiniz. İşdə rəhbərliklə təmaslarda, həmkarlarınızda münasibətlərdə sahib olun. Kobudluq etməyin. Günün ikinci yarısında şəxsi münasibətlərdə yarana biləcək anlaşılmazlığı aradan qaldırın. Sevdiyiniz insanın tələblərini nəzərə alın. Laqeyd insan təsiri bağışlamayın. Axşam saatlarını özünüzə həsr edin. Subay qoçlar yeni romantik macəra ilə qarşılaşacaq, yeni tanışlıqlara açıq olacaqlar. Evli qoçlar münasibətlərini növbəti səviyyəyə qaldırmağa hazırdırlar. Şanslı nömrələriniz 22, 93 və 8 olacaq. Güclü nəqliyyatda diqqətli olun. İşdə yerinizi nümayiş etdirmək üçün kifayət qədər səy göstərmədiyinizi hiss edə bilərsiniz, lakin bu maliyyə vəziyyətinizə təsir etməyəcək. Yorğunluq və gündəlik həyatın hədsiz yükü sizi sıxıb, sağlam qalmaq üçün enerjinizi doldurmaq və stresdən qaçmaq üçün bir yol tapın. Hər şey yaxşı olacaq. Böyük mükafat alacaqsınız. Buğa. Yalnız öz işinizlə deyil, başqalarının işləri ilə də məşğul olmalısınız. Ancaq bu, qıcıqlanmaya səbəb olmayacaq. Kömək istəyənlərə kömək etməkdən məmnun olacaq, ehtiyacı olan insanlara gözəl məsləhətlər verəcəksiniz. Liderlik keyfiyyətləriniz bugün xüsusilə aydın görünəcək və istənilən təklifiniz, şübhəsiz ki, dəstək alacaq. Yeni mənbələr də daxil olmaqla, nağd pul daxil olmaları mümkündür. Bəzi buğalar çox uğurlu alışlar edəcəklər, baxmayaraq ki, onlar haqqında qərar sözün əsl mənasında anında veriləcək. Axşam saatları ailə tədbiri və ya dostlarla görüş üçün münasibdir. Bol şanslar və imkanlar vəd edən gündür. İntuisiyanızı işə salın. Cari işlərin və rutin məsələlərin öhdəsindən gəlmək üçün bir qədər qətiyyətli olmalısınız. İradəli və ötkəm olun. İşlərinizə kənar müdaxilələrə imkan verməyin. Günün ikinci yarısında çalışdığınız kollektivdə, işlədiyiniz məkanda münasibətlərin harmonik olmasına can atın. Dəyər verdiyiniz insanla ünsiyyətinizdə çətinliklər, soyuqlaşma yarana bilər. Problemləri danışıqlarla həll etməyin tərəfdarı olun. Tənha buğalar azadlığın həzzini çıxarırlar. Bağlılıq indi sizin işiniz deyil. Evli buğa sabitlik və xoşbəxtlik dövründədir. Şanslı nömrələriniz 1, 9 və 28 idir, dərin sulara baş vurmayın. Həmkarlarınızla münasibətlərinizi və etibarınızı gücləndirmək üçün mükəmməl gündür. Bu, sizi işdə daha yüksək vəzifəyə doğru apara bilər. Sağlamlığınız haqqında düşünərkən qorxmayın. Ətrafınızdakı insanlar sizi mühakimə edirmiş kimi görünə bilər, əsas odur ki, ürəyinizi dinləyin və hiss etdiyinizə görə davranın. Əkizlər. Siz təfəyyül və ixtiraçılıq tələb edən işlərə diqqət yetirməlisiniz, onları sizdən yaxşı heç kim bacarmaz. Siz nəinki demək olar ki, parlaq bir şey hazırlaya biləcəksiniz, həm də planınızı dərhal hər kəs üçün uğurlu şəkildə həyata keçirəcəksiniz. Xoş görüşlər və maraqlı söhbətlər az olmayacaq. Emosional fon əlverişli olacaq və ən sadə şeylər belə sizi xoşbəxt edəcək, ləzzətli yemək, sevimli musiqi və ya məzəli film. Dostlarla əyləncəli görüş baş tutacaq. Sevən əkizləri xüsusi romantik axşam gözləyir. Hadisələrin axarı və proseslər əhvalınıza da təsir edəcək. Həllini gözləyən məişət problemləri var, maliyyə öhdəliklərinizi unutmayın. İşdə və münasibətlərdə soyuqqanlı olun. Günün ikinci yarısında əsas məqsədi seçərək ona doğru dayanmadan irəliləyin. Saatlar keçdikcə emosional fon qaydasına düşəcək. Əhvalınız yaxşılaşacaq. Axşam saatlarında qohumlarınızdan və dostlarınızdan xoş xəbərlər alacaqsınız.
münasibətdən təzəcə çıxmış əkizlər bürcü bugün özünü yaxşı və gümrah hiss edəcək. Budur, subay olaraq gözəl vaxt keçirmək. Həyatınızdan zövq alın. Şanslı nömrələriniz 78, 49 və 9 olacaq. Daşınmaz əmlak investisiyalarında çoxlu şansınız olacaq. İşdə çox qüsursuz olduğunuz üçün insanlar paxıllığınızı çəkirlər. Əgər kimsə sizi narahat edirsə, etiraz etməkdən qorxmayın. Sizdə çoxlu enerji yığılıb və ondan qurtulmağın bir yolunu tapmaq daha yaxşıdır. Bugün psixi sağlamlığınızın da qeydinə qalmağı unutmayın. Bugün özünüzü bir az aktiv hiss edirsiniz. Uzun müddətdir görüşmədiyiniz insanlara zəng edin və ya mesaj yazın və görüşün. Xərçəng. Heç nəyə görə narahat olmamağa çalışın. Bugün özünüzə bir az qeyri-ciddi olmaq və ya şansa güvənmək sərbəstliyi verə bilərsiniz. Çox şey yaxşı olacaq və ulduzların dəstəyi sayəsində üzərinizə götürdüyünüz hər işi yaxşı bacaracaqsınız. Şübhəsiz ki, müxtəlif insanlarla ortaq dil tapmaq və ruhdan düşənlərin əhvalını tez qaldırmaq bacarığınız faydalı olacaq. Səhər kifayət qədər güclü olan müsbət tendensiyaların təsiri zaman keçdikcə daha da güclənəcək. Bu o deməkdir ki, günün ikinci yarısı xüsusilə xoş keçəcək. Bir çox xərçənglər bunu uzun müddət xatırlayacaqlar. Yaxın ətrafınızdakı insanların maraqlarının sizin mənafələrinizlə ziddiyyət təşkil edəcəyinə hazır olun. Fəaliyyətinizdə qarşı tərəfin istəklərini də nəzərə alın. Egoizm işlərin ziyanınadır. Günün ikinci yarısında vahid layihə çərçivəsində öz maraqlarınızı qoruyun. Sadə lövh olmayın. Təklifləri ciddi şəkildə dəyərləndirmədən qərar verməyin. Tanımadığınız insanların məsləhətlərinə əsla inanmayın. Axşam saatlarını sevdiyiniz insanla birgə istirahətə həsr edin. Keçmiş bir sevgi səni unutmaq üçün mübarizə apara bilər. Əgər yaxınlarda əlaqə saxlayıblarsa, bunun cari münasibətlərinizə təsir etməsinə imkan verməyin. Köhnə sevgilər adı üstündə köhnədir. Gözlənilməz işgüzar səfər sizi keçmiş həmkarınızla yenidən əlaqələndirir. Hər gün uğurlar üçün yeni bir fürsətdir. Şans gələcək. İşə götürənlər rəftarınıza, istedadınıza və əzmkarlığınıza heyrandır. İşləməyə davam edin, yeni çətinliklərin öhdəsindən gəlin və gəlirinizin artmasını izləyin. Sağlam həyat tərzi yaşayırsınız. Duyğularınızı sərbəst buraxın və əhvalınızın dəyişdiyini hiss edəcəksiniz. Tez hərəkət etməli olacaqsınız və bunu bəyənəcəksiniz. Əvvəlcə nəyin həll olunacağı və nəyin təxirə salına biləcəyi dərhal aydın olacaq. Bir işdə köməyə ehtiyacınız varsa, dərhal yaxınlıqda istənilən xahişinizi yerinə yetirməyə hazır olan insanlar olacaq. Vacib və mürəkkəb məsələləri öz üzərinizə götürə bilərsiniz, onların öhdəsindən mükəmməl gələcəksiniz. Günün ilk yarısından etibarən intensiv işləməli olacaqsınız. Bununla belə, qüvvənizini və imkanlarınız olduğundan artıq sayaraq həllini bacarmayacağınız problemin çözümünü vəd etməyin. İfrat intellektual və fiziki yük səhhətinizdə problemlər yarada bilər. Günün ikinci yarısında boş vədlərə aldanmayın. Dostlardan birindən yaxşı xəbər alacaqsınız. Tələskənliyə yol verməyin, iradəli olun. Bəzi məsələlərdə inandığınız insanların dediklərinə qulaq asaraq davranmaq daha yaxşıdır. Axşam saatlarını sevdiyiniz məşğuliyyətə həsr edin. Çox güman ki, nağd pul daxil olmaları, o cümlədən gözlənilməzlər və sizi çox sevindirəcək hədiyyələr olacaq. Bəzi şirlər sevdiklərinin ən dərin istəklərini təxmin etdikləri üçün çox təsirlənəcəklər. Günorta sizi çoxlu heyrətamiz və xoş hadisələr gözləyir. Şir bürcü sevgidə daha çox risk almalıdır. Unutmayın ki, hər hansı bir şeyi həddindən artıq təhlil etsəniz, mənfi cəhətləri ortaya çıxarır və onlara diqqət yetirirsiniz, nəzəriyyə sizə hər şeyi söyləyə bilməz, ona görə də çıxıb həqiqəti yaşayın. Venera 8-ci evinizə daxil olmaqla maliyyə şanslarınızı artırır. Şirlər işdə daha cəsarətli olmalıdırlar. Gördükləriniz real olmaya bilər. Dəyişiklik tempi bu həftə sürətli olduğundan və hadisələr həmişə proqnozlaşdırıla bilmədiyindən heç kimə söz verməyin. Şirlər çox vaxt göründüklərindən daha introvertdirlər. Bugünün əsl problemi zahirən göründüyü kimi daxildən də arxayın olmaqdır. Bu
Bu cəsarətli obrazdan güc alın və başqalarının sizi gördüyü şəxs olun. Qız, bir çox işlərdə uğur qazanacaqsınız, əvvəllər edə bilmədiyiniz işləri mükəmməl şəkildə yerinə yetirəcəksiniz. Ulduzlar günü sevdikləri ilə keçirməyə qərar verən qızlara xüsusi dəstək göstərəcəklər. Bürcün bu cür nümayəndələrinin sevinmək üçün bir çox səbəbləri olacaq və xoş sürprizlər də az olmayacaq. Səfərlər yaxşı keçəcək. Ətraf mühitin dəyişməsi sizi sevindirəcək və ruhlandıracaq və sizə tanış vəziyyətlərə yeni tərzdə baxmağa kömək edəcək. Günün ilk yarısından bütün işləri planlaşdırmağa çalışmayın. Proseslərin məcrası gözləntilərinizi alt-üst edə bilər. Çətin vəziyyət sizi ruhdan salmamalıdır. Əhvalınızda stabillik yoxdur. Günün ikinci yarısında aqressiv davranmayın. İşdəki problem barədə rəhbərliyə məlumat verməzdən əvvəl şəraitin təfsilatları haqqında informasiya toplayın. Rəsmi qurumlara müraciət üçün əlverişli zaman deyil. Axşam saatlarında köhnə dostla görüş, qonağın gəlişi istisna deyil. Əgər münasibətiniz varsa, bu gün hər ikiniz üçün yaxşı gün olacaq. Birlikdə vaxt keçirin və bir-birinizə nə qədər yaxın olduğunuzu görəcəksiniz. Bu gün uzun məsafələrə səyahət etmək üçün ən yaxşı gün deyil. Bununla belə, ailə üzvü ilə qısa bir səfər üçün əla gündür. Maddi durumunuzla bağlı şansınız olacaq, maliyyə baxımından hər şey əla gedir. Nəzarət edə bilməyəcəyiniz vəziyyətlərlə bağlı stres keçirməyin. Müdiriniz sizinlə danışmaq istəyə bilər. Həmişə olduğu kimi sağlamsınız, ancaq yuxu rejiminizə diqqət edin. Bugün tez yatın. Bugün bəzi məyusluqlar yaşaya bilərsiniz. Bu tezliklə keçəcək. Qarşınıza yeni hədəflər qoyun və ambisiyalarınıza diqqət yetirin. Tərəzi. Günün ilk yarısı qeyri-rəsmi şəraitdə ünsiyyət, dostlar və qohumlarla görüşlər üçün əlverişli olacaq. Maraqlı və vacib məsələləri müzakirə edə, gələcək planlar haqqında danışa biləcəksiniz. Gözlənilməz və çox cəlbedici təkliflər mümkündür. Əgər bunları yaxşı tanıdığınız insanlar verərsə, çox çəkinmədən razılaşa bilərsiniz. Günün ikinci yarısı da sizi sevindirəcək. Bu zaman emosional fon xüsusilə əlverişli olacaq. Bəzi xırda anlaşılmazlıqlar yaransa belə, nə sizin, nə də yaxınlarınızın əhval-ruhiyyəsini pozmayacaq. Ailə və məişət qayğılarının öhdəsindən asanlıqla gələ bilərsiniz.